Nə keçən ilki sabah olacaq, nə də o sabahın memarı baş məhsçi Murad Musayev. Ötən ilin sonunda Rusiyalı mütəxəssis keçənilki kollektivi və onun nəticələrini artıq unutmağımızı istəmişdi. Fikrimcə, son illərdə Azərbaycan klub futbolunda öz dəsti xəti ilə seçilən əcnəblər arasında nadir nüsxələrdən olmağı bacardı Murad Musayev. Şübhəsiz ki, Sabah klubunun o qədər də böyük olmayan tarixinə nəzər saldıqda, Musayev dönəminin daha yadda qalan olması faktı gün kimi aydındır. Komandanın tarixində ilk dəfə qazanılan gümüş medal, ilk dəfə Avrokuboklarda iştirak və bir mərhələ adlamaq kimi nəticələr məhz Rusiyalı mütəxəssisin adı ilə bağlıdır. Sabah futbol klubu baş məşqçisi Murad Musayevlə yollarını ayırdı. Bu ifadə bir dövrün son anlamına gəlir. Bu sonluğun kulminasiya nöqtəsinin tam olaraq hansı məqamın olduğunu konkret deyə bilməsək də, Kubokda Qarabağa 1-7 hesablı məğlubiyyətdən sonra bu ayrılığın açıqlanması yadda qalan məqamlardandır. Murad Musayevin sabaha qədər uğurlu obrazı çevrildiyi Krasnodardan ayrılışı da təxminən eyni ssenari ilə olmuşdu. Evdə Spartak Moskvaya 1-6, Axmat Groznyaya 0-5 hesablı məğlubiyyətlər Murad Musayevin Krasnodar dönəmini başa çatdırmışdı. Sabahın tarixində Avrokuboklar ilkini yaşatdığı mövsümdəcə olduğu kimi, Krasnodar tarixində də komandanın Çempionlar Liqası siftəsi mövsümündəki vidası da oxşardı. Murad Musayev Azərbaycanda işlədiyi təxminən 3 ilə yaxın müddətdə yaratdığı komandanın uğurlu çıxışı ilə yanaşı, həm də çılğınlığı ilə seçilən futbol funksioneri kimi də yadda qalacaq. Emosionallığı ilə məşqçinin Azərbaycanlı hakimlərin qəzəbinə tuş gəlməsi artıq adi hala çevrilmişdi. İşlədiyi ilk dövrdə mətbuatla da arası soyuq olan mütəxəssisin kanalımızda yayımlanan legioner verilişindəki suallara səmimi cavabları da xatirimizdə qalan məqamlardandır. Murad Musayevin məşqçilik bacarığının bəhrə verdiyi ötən mövsümkü futbolçuların performansının çempionatımızın bu dəfəki hissəsində yansımaması faktı isə süsü qeyd oluna bilər. Gedən futbolçuların yerinin dolmaması məqamı hər kəsə bəllidir. Ötən mövsümün uğurlu yadigarlarından qapçı Yusif İmanovun mövqeyini itirməsi, geridə qalan ilə damğasını vuran futbolçulardan Boyan Let için zədələrlə boğuşması və heç cür əvvəlki formasını bərpa edə bilməməsi, zədə epidemiyasına yoluxan Yon İrasabalin artıq demək olar ki, yoxa çıxması, kapitan Elvin Cəmalovun performansındakı eniş və hücum xəttinin dişsizliyi. Əlavə olaraq, qışda komandanın düşünən beyni Aleksey İsayevin Qarabağa transferi də kollektivin güc itirməsinin piki oldu deyə bilərik. Əslində, hər dəfə istər mətbuat konferansları, istərsə də yerli və Rusiya mətbuatına verdiyi açıqlamalarında ölkə çempionatı və işlədiyi komanda ilə bağlı ümidli çıxışlar edən Murad Musayevin sonra belə bir sonluğu elan etməsi o qədər də gözlənilən deyildi. Bir daha qeyd edək ki, tərəflər arasındakı münasibətin səbir kasasını dolduran sonuncu damlanı müəyyən etmək o qədər də asan deyil. Fakt isə dəyişməz olaraq qalır. Yerdə qalan əsas sual hər kəsə bəllidir. Sabahın baş məşqçisi kim olacaq? Daha bir maraqlı məqam isə Murad Musayevin ötən ilin noyabrın 24-də verdiyi açıqlama ilə bağlıdır. Həmin vaxt məşqçi belə bir cavabı ilə diqqəti cəlb etmişdi. Sabahın baş məşqçisi olmasaydım, Azərbaycan millisində işləmək mənim üçün böyük şərəf olardı. Bizə isə sadəcə hadisələrin inkişafını gözləmək qalır. Hazırda Sabahın da baş məşqçi postu növbəti namizədini gözləyir, milli komandamızın da baş məşqçisinin kim olacağı müəyyənləşməyib.